بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفكه قولي Allahumma la tu'akhizni fihi bil 'asarat wa aqilni fihi min al khataya wal hafawat wa la tajalni fihi ghoratan lil balaya wal afat bi 'izzatika ya 'izzal muslimin. Allah'ın salamı olsun siz aziz, değerli, möhtərem bizi izleyen tamaşaçılara Allahımıza bir daha həmdələr, sənə ala şükürlər olsun ki, yenidən bu mübarək ayın, mübarək günündə siz əzizlərimizlə qarşılaşmağı, həmsöhbət olmağı, ilahi çalamlary paylaşmağı və xüsusilə də günün duasının şərh və izahını, bəyanını sizlə bölüşməyi boynumuza minnət qoyaraq ömürdən məhllət verib bu gün bizi qarşılaşdı, qarşılaşdırdı. Buna görə də Allahınıza sonsuz həmdələr, sənalar olsun. Bəli, əziz tamaşaçılarımız, bildiyimiz kimi bu gün mübarək Ramazan ayının 14-cü günündür və sizinlə elə məs məsumlarımızdan bu günümüzə gəlib çatan və Bu günə aid olan Duanın şərhi və izahı haqqında danışacağıq. Müxtəsər izahına keçməzdən öncə Duanın qısaca hərfi tərcüməsinə, mənasına diqqət yetirək. Allahumma la tu'akhizni fihi bil 'atharat. Ey mənim Allahım, bu gün məni düzgün əməllərdə çaşıb Səhv etdim işlərdə məzəmmət etmə. Və aqilni fihi minəl xataya vəl həfavat. Allahım, belə bir gündə səndən üzr diləyib etdiyim vəxt etdiyim xəta və günahlara qarşı məni bağışla. Və la təcəlni fihi qərzən lil bəlayə vəl afat. Ey mənim Allahım, Öz qüdrətinlə məni bəlalara hədəf qərar vermə biəzzətike yaizzəlmuslimin ey müsəlmanların əzəməti və izzəti olan Allah. Demək, digər günün dualarında olduğu kimi, bu günün də duasında biz Allahdan 3 cümlə ilə, 3 ifadə ilə dua etdik. İlk öncə Allahumme latu'axizni fihi bil asarat. İlahi, bu gün məni düzgün aməllərdə çaşıb səhv etdiyim işlərdə məzəmmət etmə. Bu 1. Wa'aqilni fihi min al-xataya vel hafazat. Ey mənim Allahım, belə bir gündə səndən üzr diləyib etdiyim xəta və günahlara qarşı məni bağışla. 2 və üçüncüsi vala təcənnəfihī qaratan lil-bələyə vəl-əfāt. Ey Mənəmlahım. Öz qüdrətinlə məni bəlalara hədəf qərar vermə. Ey müsəlmanların əzəməti və izzəti olan Allah. 1-ci cümləmizdə əziz tamaşaçılarımız, biz ki Allahdan istəyirik ki Bu gün məni düzgün əməllərdə çaşıb səhv etdiyim işlərdə məzəmmət etmə. Allahın böyüklüyü elə öz qüdrətində, öz əzəmətindədir ki, insanın hər çaşdığı anda, hər xəta və səhv etdiyi anda onu əzab şallağı ilə, əzabı ilə onu cəzalandırmır. Ona mühlet verir. Bizim çox sonsuz, mərhəmətli olan, şəfqətli, məhəbbətli Allahımız var. Baxın əzizlər. İnsan bir yaxşı iş görmək istir, ilk öncə o istədiyi bir işi fikrindən keçirdir. Fikrindən keçmək həmin Allah mələcə əmr edər sağ-sol çiyinimizdəki xeyir və fiz əməllərimizi, şər əməllərimizi yazan mələklər çu var. Nəkir, Munkir, Rəqib, Atid diyərək adları var. Nəzir və Bəşir diyərək adları keçir. Fikirimdən keçirmək həmin, fikirləşirəm kiməsə yardım edəm. İmkansız, az təminatlı, yoxsul, şəhid ailəsinə yardım edəm. Hələ etməmişəm. Fikrimdən keçmək həmin əmr onları mələgə yaz. Hələ etməyib deyə nədən yazım, amma bu gözəl fikirdir deyə yaz, bunu mənim bəndəmin naməymanına qeyd et deyə Atifdən sədə gələr. Elə ki, o işi edərsən, Quran içərimdə buyurur: "Femenca bil hasenati felehu ashram salihah." Hər kəs bir yaxşı iş gətirsə, yəni etməyimizlə yanaşı, gərək onu sıradan çıxartmayaq, məhv etməyək, aradan aparmayaq. Əgər o etdiyimiz yaxşı əməli aparıb Allahın hüzuruna çıxara bilsək, bu da çox mühüm məsələdir. Təhvil verə bilsək, Allah Tala ta buyurur ki, hər kəs mənə bir yaxşı əməl gətirsə, 10 bərabərini verərəm. Demə fikrimizdən keçmək həmin yazılır. Onu həyata keçirib və qoruyub saxlayırıqsa 10 bərabər verilir. Amma pis bir şey düşündükdə, kimsənin haqqında bir nəyisə pis bir şey etməyi düşünürəmsə, amma hələ həyata keçirməmişəm, o dərhal yazılmır. Eləcə həyata keçirdim, bir günah elədim, bir xəta, nöqsan elədim, hədislərdə var. 7 saat, bəzi hədislərdə 9 saat müddət verirlər. Əgər istighfar edərsə, səhvinin nöqsanlıq xətasını anlayıb başa düşərsə, o yazılmaz, naməəmalına qeyd olunmaz. Amma yanında istighfarı olmazsa, əstəğfirullah deməzsə yalnız Qurani-Kərimin təbirinə görə birə-bir olaraq Yəni yalnız bir günah yazılar. Baxın bizim necə sonsuz lütfükar, məhəbbətli Allahımız var. Yarattığına qarşı. Və burada Allahumma la tu'akhizni fihi bil asarat. Ey mənim Allahım, bu gün məni düzgün əməllərdə çaşıb səhv etdiyim işlərdə məzəmmət etmədiyə Allahdan istəyirik. Allahın böyüklüyü, əzəməti ilə Az önce qeyd etdik, ondadır ki, hər bir səhv və xətaya görə bizi cəzalandırmır. Əgər hər bir kəsin böyükü, kiçiyi biz bilirik ki, böyük-kiçik hamımızın xətası da var, nöqsanı da var, günahı da var. Əgər Mütəal Allah, yenilməz qüvvət-qüdrət sahibi olan uca Allahımız hər birimizin Əstey xəta və noksan günaha görə bizi cəzalandırmış olsaydı, bəlkə bu gün bu an nə mən burada, nə də bizi izləyən dəyərli siz tamaşaçılarımız bu an bəlkə də olmazdı. Amma Allah insana möhlət verir, yenidən həyatda yaşamına şans verir, fürsət verir. Yetər ki, insan o möhlət və şans fürsətdən istifadə elə edə Məhəlləli Əleyhissəlam məhsul bəlağə əsərində xütbələrində buyurur ki: "Mə ekserəl ibar və aqallu l-i'tibar". Dünyadan ibret götürüləsi hadisələr çox, amma əfsuslar götürənlərsə çox azdır. Və burada günün duasında da biz Allahdan ki, istəyirik ki, məni məzəmmət etmə o Allahın böylüyü idi ki sanki görməməzlikdən gəlir ki təki biz özümüz islah ola. Təki səhfimizi başa düşək, bir də təkrar eləməyək. Eyliliklə bənzətmə tam misdaqını tapmasa da, amma məsələ biraz da şəffafçasına aydın şəkildə başa düşülsün deyə bunu qeyd etdim. Elə bel ata öz övladının siqaret çəkdiyini bilir. Ya nəfəsindən, ya kənardan görür. Amma bilir ki, övladı siqaret çəkdiyini atəyə olan hörmətindən gizlədir və yaxud da yanında çəkmir. Əgər ata həyətcə daxil olarcək, övladının bundan xəbərsiz olduğunu bilib rahat siqaret çəkdiyini müşahidə edirsə, görürsə, o müdrik, dahi mütəfəkkir insanlardır o pəli bazaran insanlar dərhal çağırıb yanına onu cəzalandırıb tənbeh etmir. Ya öskürür, ya ayaqqabısının bağına, ya paltarının bir düzəmi ilə məşğul olur və xəbərdarlıq edir həyətə daxil olduğunu və tərəf ortada olan o hörməti gözləyərək ya əlindən yerə atır, ya söndürür və s. Əgər O atanın bunu bilməməsini bu şəkildə davam etdirirdisə, əgər ata onu çağırarsa, mümkündür deməsi ilə nəticə versin, kənarlaşsın, amma mümkündür nəticə itibarı ilə o daha adiləşsin. Daha atam bilirdi, nədən gecdim edim kimi düşünə bilər, bu təfəkkür yarana bilər. Allah Taala da bizə möhlət verir. İnnalillahi veləma tuqfis sudur. Allah Taala bizim qəlbimizdən keçənlərə belə ağahdır. Qəlbimizdən keçənlərdən belə xəbərdardır. Ona görə çalışmalıyıq ki, Allah görə-görə, baxa-baxa biz günah eləməyək. Ümumilikdə günahdan imtina edə, günahdan o keçici bir hissə görə, ləzzətə görə, həvəsə görə qalıcı günahı boynumuza yükləməyək, çeynimizə almayaq. O səbəbdən birinci hissəsində Allahumma la tu'akhizni fihi bil afarat. İkinci hissəsində wa'qilni Wa fihi min al-khataya bil hifazat. Ey mənim Allahım, belə bir gündə səndən üzr diləyib etdiyim xəta və günahlara qarşı məni bağışla. Və çalışmalıyıq ki Biz etdiyimiz xəta və noksan günahlara görə özümüzü bağışlata bilərik. Allahım, məni bağışla deyə Rəbbimizə üz tutaq. İmam Musa Kazım Əleyhissalamın hirzində var mərhum Ayetullah Şeyx Abbasəqumağa Mefatihül Cinan, Cənnətin açarları əsərində 7-ci imamımızın hirzini qeyd ediləndə duanın məzmunu belədir. Xülasə bir şəkildə qeyd edirəm. Peygəmbərim. Sənin ən çox sevdiyin bir kəlmə var. Sənin vəhdaniyyətini iqrar eləmək. Yəni ən sevdiyin budur ki, Lə iləhə illallah vəhdəhu lə şərikə läh demək. Eymənum Allahım. Mən bunu demişəm və Sevmədiyin sənə şərik qoşmaqdı, bunu da etməmişəm. Bu gün eycən, sənin işlərində sənə ortaq kimisə bilməmişəm. Yeganə qüdrət, qüvvət sahibi səni bilmişəm. Ey mənim Allahım, ən sevdiyin etmişəm. Lə iləhə illallah ikrar edib təsdiqləmişəm. Ən sevmədiyin ki, sənə şərik qoşmaqdı, onu da etməmişəm. İndi ən sevdiyi edib, ən sevmədiyi etdiyim halda bu ikisinin arasında, ortasında mən nə etmişəmsə, onu da sən mənə keç. Sözün, ifadənin gözəlliyinə bax, şirinliyinə bax. Və odur ki, vaqil ni fihi min el xataya vel hafavat. Allahum, mənim etdiyim xətalara görə, nöqsanlara görə, günahlara görə etdiyim üzrümü məndən qabul et məni bağışla deyə Allahdan istəyirik. Və sonuncu duada wala tecenni fihi qaradan lil bala ya bal afat. Ey mənim Allahım, məni öz qüdrətinlə bəlalara hədəf qərar vermə. Bəzən insan o qədər aşırı günah eləyər, Allah daha o satara uyubca adı var, eyibləri, günahları örtən gizlədən pərdəni çəkər ki, artıq xalq da bilsin, cemaət də görsün. Və İmam Əli əleyhissəlamın -Əl bu mövzuda bir kəlamı var ki, əgər o edilənlərin nəticəsində Allahın o aşcarlaması Səni Allaha yaxınlaşdırarsa imtihan, səni Allahdan uzaqlaşdırarsa cəza mənasına gəlir. Və ona görə çalışmalıyıq ki, biz günahda ısrarlı olmayaq. Allah Taala hədisi Quds-dan Musa əleyhissələma buyurur ki, "Ənə asru qabiham ba'da qabih. Amələ su'in ba'da amalisu." Mən bir pis bəynilməyən işi örtürəm, bəndəm sonra birin edir. Panel məhəbbətliəm bir əməli gizlədirəm yenə edir. Sonda iş bir yerə gəlir çatır. Ənə əstəhi mink və əntə la təstəhim. Ay mənim bəndəm, mən səndən həya edirəm, amma heç sən məndən həya etmirsən. Ona görə duanın 3-cü hissəsində buyurur: "Və la təcəlnə fihi qəradan lil-bəlayə vəl-afā." Ey mənim Allahım, məni fəlalara Hədəf qərar vermə. Biizzətike ya izzəl muslimin. Ey müsəlmanların əzəməti və izzəti olan Allah. Allahdan diləyək, Allah bu ayın xatirinə, bu günün hörmətinə bu edilən duaları bizdən qəbul etsin. Amin ya Rabbəl alamin.